Bugün musiqimizin problemlerle bağlı sujeti izledik, mövzunu devam etdiririk. Qonağımız var, qonağımız Azərbaycan Respublikasının xalq artisti, bəstəkar Eldar Mansurovdur. Eldar Mənim, hoş gelmişsiniz. Aleyküm selam. Eldar Mənim, ümumiyyətlə, bütün dövrlərdə belədir. Adətən, məsələn, 90-cı ilin əvvəllərində yaranan bir musiqi cərəyanını Sovet dövründə yazan bəstəkarlar bəyənmirdilər. Ondan əvvəlki dövrlərdə də elədir. Əksər insanlar da deyir ki, bugün dinlənilən musiqi ola bilsin ki, yeni bir musiqidir və bundan əvvəlki, bundan öncəki dönemde olan bəstəkarlar bunu bəyənmirlər. Amma görünən odur ki, bu ifadə bir növ şablona çevrilib, amma həqiqət yükü yoxdur. Şöyledir ki, farkı bakmak istiyorsunuz, bu fark çoktan var. Yani kere 60-cı, 70-ci illerde bu var. Mesela Azerbaycan musikisinde o vaxtlar, herhalde benim yaşıtlarım, yaşı bilirler. Hint musikisi, İran filmleri çok gösterirdiler televizyonda. Ve ister istemez orada ifa olunan o mahnılar, o filmlerden, onları sonra okuyurdular bizim müğendilerde. Yavaş yavaş oxuya oxuya o oxuma üslubunu götürüp geldiler bizim Azerbaycan musiqimizə də. Və görürsən ki, mesela bəstəkarlar, onları bir növ bəstəkarlara, həmin o müğənnilər deyirdiler ki, mənim şey bak, bana xoşa bir şey yaz yine. Və istər istəməz Azerbaycan musiqisi bir bağlıca başladı bəzi məqamlarda öz yolunu değişmeye. Yəni, əsasən bu xalq musiqisi ilə bağlıdır, çünki xalq musiqisində daha çox bu arabesk ritmidir, ərəblərdən gəlir, farslarda da var o, iranlarda da var o. Və Hindistanlar, Hindistan ritmləri, Hindistan səslənməsi, bunlar hamısı vaxtı ikən olub, var, yenə də olacaq. Çünki belə baxanda bizim müxtəlif cür dinləyicimiz var, müxtəlif, məsələn, var sırf Avropa üslublu musiqini sevən adamlar var. Klasik Azerbaycan musiqisini sevənlər istəyir, muğam istəyir, xalq mahnıları, təsnif, bəstəkar mahnılarını. Yəni, belə bir şeyler var. Və eləcə də, yəni ki, başqa bir üslubu, siz dediyimiz o üslubu sevənlər də var. Ama o üslubu sevənlər görünən odur ki, kifayət edərdir. Çünki biz YouTube'da həmin o mahnılara, kliplərə nəzər yetirəndə görürük ki, onların baxışları milyonlarladır. Ama hansısa bir keyfiyyətli musiqi, hər halda bu, siz daha yaxşı bilirsiniz bunun standartlarının, keyfiyyətli musiqinin o kadar da çox deyil. Yəni, daha çox o musiqilərə dinlənmə sayıları günü-gündən artmaqdadır. Bilirsən, o Arab mahnıları deyirlər də. Arab mahnılarına daha çox üstünlük verir bugünkü mentalitet. Qabağ belə döyürdü. Qabağ neyə görə? Çünki əvvəllər televiziyalarda, radiyolarda vardı bədii şuralar. O bədii şuralarda bu, bütün bu proqramlara baxılırdı, edirdi. Hər şey icazı vermirdi ortaya çıxmağa. Siz öyrə bilirsiniz, 60-70-ci illərdə ara mahnıları olmayıb. Olub. İntihası onları ortaya çıxartmağa qoymurdular. Heç onlar belə əməli başlıyor. Basın toylarda da heç onları oxumurdular. Oxuyurdular popüler mahnıları. Ama şimdi, mesela ben 80-ci illerde bir tane məqara yazmıştım, müsahibə vermiştim. Ve orada yazmıştım ki, vaxt gelecek, 82-ci ilde olub bu müsahibem. O vaxt demiştim ki, vaxt gelecek, klasik musiqi toylarda ifa olunacak. Toyxana ifaçıları efirlərimizi bəzəyəcək. Əslində, hazırda biz toylarda görürük. Xüsusən də toyun giriş hissəsində klasik musiqilər ifa olunur. Yəni, əvvəllər belə deyildi. Bax, ilk əvvəl daşada, toylarda hamı istəyir ki, yaxşı mahnılar səslənsin. Və müğənnilər, görsən, lap belə bayağı mahnılar oxuyan ifaçılarda, bu, məsələn, Tofiq Quliyevin, Emin Sabitoğlu'nun mahnılarını, Rauf Hacıyevin, Cankir Cankirov'da, bu, belə-belə bəstəkarların mahnılarını oxuyurlar. Neyə görə? Çünki cəmaatın sümüyünün özüdə mahnılar, bu melodiyalar gəlib elə hopub ki, onu qoparmaq mümkün deyil. Başlayırlar bu mahnılarına və yaxud görsən, aşk gələndə bir dənə məşhur bir varistan ya da bir uvertüradan bir şey çalırlar ki, bu sırf Azərbaycandır. Çünki aşı həmin o, deyərdim ki, zatla, musiqi ilə bəziyirlər. Amma ki, yerdə qalan vaxtı tapa durubdur, nə çalınır, nə oxunur, heç kim eşidilmir. Ancaq ritm səsi gəlir. Ritm var, ritm üzərindən də oynanır. Yəni, o qabaqlar toylarda belə şey yoxudur. Eğer mesela köyüne şehir ahlinden sorursa ki, qabaq toylar necə olub, mesela o toylarda onlar görürler ki, heç olmazsa, ses o kadar da artımlı döyürdü. Sonra ifaçılar vardı, neler oxuyurdular. Mesela toylara kimler ki, Həc Baba gedirdi, Hüseyin o gedirdi, mesela Rubaba Muradova oxuyurdu toylarda. Toycu kimi yok.
onları davet edirdiler, qonaq kimi gəldilər. Gözsən dururdular, bir dənə və yaxud iki dənə mahnı oxuyurdular, gedirdilər. Bunlar həmin o toyları bir növ səviyyəsini qaldırırdılar, böyle ifaçılar. Yani Akif İslamzadə, Hüseyin Ahadiyyə, bunlar bayağı mahnılar oxumurdular axı. Bugündür bizim toylarda, baxırsan, Virka, Loşka, Safetka, böyle şeyler oxunur yani ki. Ama düzdür, cəmat istəyir də bunu da. Ona göre bu böyle mahnıların, böyle ifaçıların milyonlarla, 10 milyonlarla, eləsi var, 100 milyonlarla dinləyicisi var, baxıcısı var. Mənim, bəlkə, mənim gördüğünüz yaşıma bu kadar musiqi yazmışam. Heç 10 tane mahnım yoxdur ki, 1 milyon, 1 milyondan çox keçsin misin, biraz çox. 1 milyon, mənim bu hayatlarım milyon yarım. 89-cu ildən bugünə qədər mahnı səslərdir. Halbuki 20-dən çox ölkədə səslənir. O vaxtdan bu, gör, dünya hər yerində, məsələn, Brilliantın ifasında olan bu hayatları koymuşam. Milyon yarım bu yaxınlarda oldu o baxıcısı. O da ki, yarısı xaricilərdir, baxırlar ona. Bir məsələyə toxundunuz, dedi Sovet dövründə də, yəni orada o ara mahnıları səslənirdi. Ancaq biz indi həmin o Sovet dövründə səslənən ara mahnıları, indiki ara mahnılarla müqayisə edəndə onlar keyfiyyətli musiqi sayıla bilər. Yəni hazırda insanların kütlənin xüsusən də zövqündə olan musiqilərə, yəni musiqi də demək də o qədər də belə deyim, adamın dili gəlmir. Yox, bir istətərdi. Ara mahnıdan da fərqi var bir-birindən. Yəni Sovet vaxtında 60-cı illərdə, 70-ci illərdə ifa olunan ara mahnı. Məsələn, o vaxtı ara mahnısı nə deyirdilər? Tut ağacı boyunca, tut qiymətini doyunca bu mahnı deyirdilər də. Çünki bunu belə baxanda müəllifi yoxdur bu mahnının. Düzdür, bəzi yerdə deyir, Tofiq Quliyev yazıb, amma yalan söhbətdir, Tofiq Quliyevin dəstəxətti deyir bu mahnı. Yəni, belə-belə şey, bu üslubda, muleyli, belə şeylər oxuyurdular toylarda. 70-nin sonunda və 80-ci illərdə əvvəl xüsus, bu erməni ifaçıları vardı. Boka deyirdilər, nə bilim, Zora Kirabatski deyirdilər. Kimdə? Bax, bunlar oxuyurdular Azərbaycan mahnılarını sındıra-sındıra. Bir də oxuyurdular rusların o vaxtı Kalmazat deyirdilər, onların türmə mahnıları deyirdilər. O mahnıları götürüb gəldilər Azərbaycana. Bax, belə-belə ifaçılar götürdülər. Sonra bizimkilər də başladı özünü bunlara oxşatmağa. Başladılar bunlar kimi bu repertuarı oxumağa. Bak, ona görə Azərbaycan estradası, Azərbaycan mentaliteti musiqidə başladı itməyə. Bugün artıq deyərdim ki, itib. Nə yaxşı ki, radioda bir daha retro kanalı var, bir daha Azərbaycan radiosu var dövlət. Bunlar Azərbaycan əsr musiqisini verirlər, səsləndirirlər. Digər kanallarda baxıram, elə Azərbaycan var, baxıram, Azərbaycanca oxuyurlar bugünkü estradanı. Amma musiqi özü Azərbaycan musiqisidir. Bunlar Amerika musiqisidir, İngiliz musiqisidir, Fransız musiqisidir, Ərəb musiqisidir, İran musiqisidir. Amma sözlər Azərbaycanca, amma musiqinin özü ladı bambaşqadır. Bəli. Edir, biz real statistikanı adətən hazırda imkanlarımız var YouTube üzərindən görə bilirik də. Məsələn, hansı janra daha çox dinlənilib. Son bir neçə ildə musiqili meyxana deyilən bir janr ortaya çıxıb və heç bir keyfiyyətli musiqi bununla mübarizə apara bilmir baxış sayılarında. Bilirsən, mən meyxana işini qarışmaq istəmirəm. Yox, söhbət meyxana musiqidən gedir. Meyxanaçılar mahnı oxuyurlar, belə deyim. Əgər Allah Taala onlara ses veribsə oxumağa, onların o deyər ki, usluq deyirlər də, o muzikanın usluğu varsa, oxuya bilər. Yox, janr məsələsi var da, o həmin o janr var ki, insanları sanki həmin janr biraz o səviyyəli mahnılardan uzaqlaşdırır. İndi deyirlər ki, bu da bir, deyər ki, bir Azərbaycan musiqisinin, deyər ki, və yaxud ədəbiyyatın bir istiqamətidir. Bunların da bir, deyərdim ki, öz dinləyicisi var. Bunların dinləyicisi həm YouTube-dadır, həm də ki, mənə baxıram məclislərdir. Keçmişdə meyxana nə idi? Meyxana cavanlar, məsələn, toy başlayardı kənd toylarında. Olmuşsuz kənd toylarında, yoxsa yox. İndikilərdə yox, indikilərdə başqadır. Keçmişdə Aqsaqqalla Əməribaş toyuzat gedərdi. Toy qutarandan sonra, gecə saat 12-1-dən sonra gənclər qalırdılar. Onlar oturdular, izləyə üçün xırda-xırda verib tuturdular, qafiyyə tuturdular, meyxana deyirdilər izləyə üçün. Bax, bunu götürüb gəliblər indi, yəni ki, efirə. Yəni ki, efirli döyür bunlar bu şeylər. Amma indi bunlar da baxır ki, əgər o oxuyursa, bu oxuyursa, mən niyə oxumayayım? Və oxuyurlar da. Deməm, insanların intellektual səviyyəsi də qulaq asdığı musiqiyə təsir edir mi? Bəli.
Onda biz intellektual insanları daha az görebiliriz. Yani bu neticeye gelebiliriz. İntellektual insan diyelim ki musikide ve dinleyici arasında çok az duyundu. Hamı bu saat Erdoğan görse mənə deyirlər ki, sən də yazdı bunlar kimi də. Deyirəm, çox sağ ol. Mən onlar kimi yazdım, mən də oldum onlardan biri. Sabah siz mənə qulaq asmayacaqsınızdır. Mənə məsələn, qoy olsun 100 nəfərli olsun, 5 nəfər mənim öz dindəyicim. Mən bilirəm ki, bunlar üçün yazıram və bunlar qulaq asırlar buna. Məsələn, mən baxıram bugünkü estrada oxuyanlarımız var. Mən o estrada oxuyanların əksəriyyəti üçün mən bugün yazmıram, yazmaram da. Çünki onlar başka üslubda oxuyurlar. Mən Azərbaycan estradası üslubunda yazıram. Mənim açıq qarşımda elə şəxsiyyətlər olub ki, mən onlardan baxıb öyrənmişəm. Mən mahnı yazmağı da etdim, yazmağı öyrənmirlər. Amma ki, mən o üslubu cəmaata necə musiqi təqdim eləməyi, mən o bəstəkarlarda öyrənmişəm. Hələ götürür Oktay Kazımovu, Emin Sabitoğlu, Tofiq Quliyevi. Yəni ki, mən bir növ deyərim ki, o yolun davamçısıyam. Mən bugünküləri davam edə bilmirəm. Edə bilərəm, amma o mən olmayacaq. Ona görə istəmirəm. Elə sualımı ora gətirmək istəyirdim. Siz elə özünüz açdınız o mövzunu. Ümumiyyətlə, siz və sizin səviyyənizdə olan bəstəkarlar ildə bir neçə dənə öz stilinizdə, indiyə qədər yazdığınız üslubda mahnılar yazsaz, sizcə digər mahnıları sıradan çıxara bilərmi və yaxud bu mübarizə yolu ola bilərmi? Mən yazıram. İntihası mənim oxuyanım yoxdur. Mən oxuyan tapa da bilmirəm. Ya da kimsə cavan gəlir, deyərəm ona o mahnını, mən necə yazmışam, nə üslubda, deyir, onlar mövzum aranjman ərəddirindən gedirlədi. Gedir, deyir, aranjman, görürəm ki, bu səbsin başqa bir şeydir. Yəni ki, mənə oxşamadı bu. Nədir bu? Çox vaxt getirib gələndə mənə göstərən, deyirəm ki, sən ola, mənim adımı yazmalının altında. Çünki məndən orada heç də qalmayıb. Bütün telekanallarda musiqilər yüzdürülür. Radiolarda musiqilər yüzdürülür və sıfırdan, səhrada sıfırdan başlayırsan yavaş-yavaş vedirə-vedirə səhraya su tökə-tökə yavaş-yavaş cəmaatın zövqün deyişməyə. Həm də ki, hindiki cəmaatla, keçmiş cəmaat arasında fərq var. Keçmişdə qulaq asırdılar Şöhrət Ələkbərovaya, bugün kimlərisə qulaq asırdılar, mən çoxlar adlarını da bilmirəm. Şöhrətin, Saranı, məsələn, İlhaməni, Floranı oxuduğu mahnılar başqa idi. İndikilərin oxuduğu mahnılar bambaşqa şeydir. Ona görə sən bu tərəzinin çəkisi düz gəlmir burada ölçüsü. Mən inanmıram ki, bundan bir şey alınır. Çünki bu şey hamısı bağlıdır telekanallarına və radiyolarına. Bax, bunların əsas sözü odur ki, dinləyici, tamuşacı bu musiqini istəyir. Yəni, sözü istəmir. Döndü biri sən nəyə? Mişahın Müşvikin vaxtı ilə bir şeiri vardı, yazmışdı. Oxutar, oxutar, sən kim onu da. Amma o vaxtı belə bir şey yazmışdılar da ki, oxum atar, oxum atar, istəmir səni proletar. Bax, götürüb çıxartdılar elə bir səviyyə ki, bizi də istəmirlər, istəyirlər indi ancaq o cürə musiqiləri. Təşəkkür edirəm, Əmir müəllim. Çox sağ olun gəldiyiniz üçün, dəyərli fikirləriniz üçün.